Çox möhtəşəm bir səfərdir. Buna qədər müxtəlif diplomatik korpusun nümayəndələri, jurnalistlər, xarici jurnalistlər, dövlət qurumlarının nümayəndələri iştirak ediblər Şuşada. Müxtəlif tədbirlər olub, amma bu tədbirin xüsusi önəmi var. Çünki bu tədbirdə iştirak edənlərin ataları bu torpaqların həm də azad olunmasında, Şuşanın azad olunmasında müstəsna xidmətləri olan övladlardır. Və tədbir həm də onunla əlamətdardır ki, əks hücum əməliyyatının başlamasının il dönümüdür tezliklə bir neçə gün sonra. 44 günlük vətən müharibəsinin ümumiyyətlə başlaması il dönümünü qeyd eləyəcək bir neçə gün sonra və bu ərəfədə şəhid övladlarının Şuşa şəhərini, alınmaz Şuşa qalasını bizim igidlərimiz tərəfindən necə alınmasının il dönümünü qeyd etdiyimiz bir ərəfədə ziyarət edilməkləri və bu tədbirə xüsusi bir önəm qatır, yəni onun zəruriliyini bir növ diqqətə çatdırır və qeyd edeyim ki, bir az sonra hazırda xatirə şəkli çəkdiri, özünüz gördünüz, bir az əvvəl çıxışlar var idi. Hazırda şəhid övladları ilə ümumiyyətlə tədbirin təşkilatçıları xatirə şəkli çəkdirirlər. Bir az sonra onlar Şuşanın müxtəlif görməli yerlərini ziyarət edəcəklər və eyni zamanda qeyd elədiyimiz kimi ictimai televiziyanın həm də burada rolu ondan ibarətdir ki, xüsusi filmin ərsəyə gəlməsi üçün dəstək verib. Və tədbir bizdən bu qədər. Sabahlarım, sabah gün ərzində xüsusi ağac əkmə kampaniyasının baş tutacağı nəzərdə tutulur və çox maraqlı bir tədbirdir. Ümumiyyətlə, 2 gün ərzində şəhid övladları maksimum Şuşa ilə tanışlıq və atalarının bir növ burada ruhları ilə dolaşacaqlar bir yerdə. Bizdən bu qədər. Növbəti buraxışlarımızda daha ətraflı məlumatları sizinlə bölüşəcəyik. Təşəkkür edirik. Qeyd edək ki, hörmətli tamaşaçılar, bizimlə canlı bağlantıda Şuşaya ezam olunmuş xüsusi müxbirimiz Elgiz Nəbili idi.